Bərdə Regional Mədəniyyət İdarəsi, Tərtər rayon tarix yarışmazlıq muzeyinin bələdçisi İsmail Zadə Fatma. Hörmətli izləyicilərimiz, 1-ci və 2-ci Qarabağ müharibəsinin veteranları və qaziləri, sizlər üçün başlattığımız muzeyi evinizə gətiririk layihəsinin davamı olaraq bugün sizlərə Tərtər elektromexanika zavodu və Sərsəng su anbarı haqqında məlumat verəcəm. Sərsəng su anbarı 1976-cı ildə Tərtər çayı üzərində keçmiş Ağdərə, indiki Tərtər rayonu ərazisində inşa edilmişdir. Sərsəng su anbarının 2 turbinli su elektrik stansiyası mövcuddur. Sərsəng su anbarı Respublikanın 6 rayonunun Tərtər, Ağdam, Bərdə, Goranboy, Yevlax və Ağcabədi 100 min hektara yaxın torpaq sahəsinin suvarma suyu ilə təmin edirdi. Tərtər elektromexanika zavodu. Tərtər elektromexanika zavodu Azərbaycan SSR Nazirlər Sovetinin 246 nömrəli 3 avqust 1976-cı il tarixli sərəncamına əsasən Azərsu tikinti baş idarəsinin Tərtər rayonu ərazisində yerləşən obyektlərinin bazasında yaradılmışdır. 1977-ci ildən zavod SSR Radio Sənayesi Nazirliyinin tərkibində olub və Moskva şəhərində yerləşən Lyonuzova elektromexanika zavodunun Tərtər Mirbəşir filialı olmuşdur. Zavod ilk dəfə fəaliyyəti 1977-ci ildə mühərrikli qayıqlar üçün tahometr, spidometr məhsulunun istehsalı ilə başlamışdır. Birinci Qarabağ müharibəsi dövründə zavod milli ordu üçün hərbi ləvazimatlar istehsal etmişdir. 2006-cı ildə Müdafiə Sənayesi Nazirliyinin tabiliyində fəaliyyət göstərir. 1978-ci il sentyabr 29-da Tərtərdə səfərdə olan Azərbaycan xalqının ümumili lideri Heydər Əliyev zavodun fəaliyyəti ilə tanış olmuşdur.